Kərkicahanın ən hündü nöqtələrin ermənilərin tikdiyi tikillərin birindəyik. Buradan həm Xankəndi şəhərinə, eyni zamanda Xocalıya, həmçinin Şuşaya rahat nəzarət etmək olur. Ehtimal olunur ki, bura ermənilərin saxlanış yeri olub. Gəlin indi buranın içərisini sizə təqdim edək. Bura saxlanış yerinin içərisində olan otaqlardan biridir. Göründüyü kimi daşları dələrək özlərinə bax bu formada gizlənmək üçün, saxlamaq üçün yer düzəldiblər. Burada olan bax bu formada hərbi əşyalardan, çəkisi də onu deyim ki, ağırdır. Eyni zamanda erməni hərbi avtomobillərinin nömrəsindən və bax bu sənədlərdən ehtimal olunur ki, bura hərbi təyinatlı obyektdir. Və onu da qeyd edeyim ki, hazırda dayandığım yerdə Şuşanı rahat nəzarətdə saxlamaq olur. Baxın, ora Şuşa dağlarıdır.